اللهم صل على فاطمة وأبيها وبعلها وبنيها والسر المستودع فيها بعدد ما أحاط به علمك. السلام عليك يا أبا عبد الله وعلى الأرواح التي حلت بفنائك. عليك مني سلام الله أبدا ما بقيت وبقي الليل والنهار، ولا جعله الله آخر العهد مني لزيارتكم. السلام على الحسين وعلى علي بن الحسين وعلى أولاد الحسين وعلى أصحاب الحسين. سلام عرضده بلرم تمام شبچه نورانی و جهانی و مقدسه حضرت زهرا سلام الله علیهانی نزنینلرنا. Oruç namazları kabul olsun. Oruçlu ayında her gece Futros programıyla sizin xidmət izliyoruz. Bu gecədə elhamdülillah tofiq tapdıq bu işıqlı pəncərəni. Kərbəlay mualladan açaq sizin evlərizə. Aziz izləyənçiləmiz, onlar ki televizyondan qabağında oturubdurlar, ta canlı surətdə salam versinlər Seyyid-i Şəhəda Aleyhisselamə. Nümrəmiz yazılıbdır televizyonunuzun aşağısında. Verilişimizlə əlaqə saxlayın, zəng eləyin Futros programına və canlı yayımda Seyyid-i Şəhədə Aleyhisselamə salam verin. Elhamdülillah, minlər nəfər gündə zəng elirlər və salam verirlər Seyyid-i Şəhədə Aleyhisselamə. Mən əvvəli programda hamısından üz istəyən ki, olar ki, çoxların bağlayamırıq Xərəm Ağabı Abdullah Hüseyin Aleyhisselamə. Vəli hər gecə hamısının adına naib-ı ziyariyəm Kərbəlayı Məhəllədə. Gedaq əvvəlin zahir ağab Abdullah Hüseyin Aleyhisselamı. Bugün bağlayaq Hərəm-i Basıfayı Ərbab-ı Aləmeynə ağab Abdullah Hüseyin Aleyhisselamə. Canlı surətdə salam versin xüsusuz ərbabə ağab Abdullah Hüseyin Aleyhisselamə və xüsus səqqa Hazreti Əbul Fəz Aleyhisselamə. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən canlı yayında pəxş olub. Buyurun, salam verin ağab Abdullah Hüseyin Aleyhisselamə. Salamu aleykum. Və aleykum salam. Esselamu aleyke ya Ebu Abdullah. Və alel ərvahilləti həllət bi finaik. Aleyke minni salamullahi əbədə ma bəqiyt və bəqiyəl ləylu və nəhər. Və lə cəəlləhu axirə ləhdi minni li ziyarətkum. Esselamu aleyke Hüseyin və alə Aliyyim və Hüseyin və alə evladı Hüseyin və alə əshabı Hüseyin. Salamu olsun Hüseyinə. Hüseyin sevərlərə. Cəmi Əhl-i Beytə salam olsun. Salamu aleyküm. Və aleyküm əssalam. Və cəmiyə salam Allah əbədəmə bəqid. Bəqiyyə ləylü və nəhər və cəlləlləhu aqrə ləhdinin milli ziyarət. Əs-salamun əli Hüseyin və Ali ibn Hüseyin və lə əvladəl Hüseyin və lə əshabəl Hüseyin. Salam olsun yüz gündürüm Peyqəmbərlərimizə salam olsun. Başından zərbətdən Həzrət Əliyə əs-salama salam olsun. Qabırqalarısından xanım Zəhraya salam olsun. Susuz dodalı İmam Hüseynimə salam olsun. Susuz Əbəl Fəzə salam olsun. Susuz Əli Əkbər Əliyə salam olsun. Susuz Rüqəyyə, Susuz Səkiniyə salam olsun. Məzlum Həsənə Allah İmam Zaman Ağanın zöhrünü təzil eləsin inşallah. Allah öz qüdrətinə bu yolları açsın. Hamıza Kərbəla ziyarət qismət eləsin. Sağ olun. Allah sizdən razı olsun. Allah dualarınızı qəbul eləsin. Allah tezlik can Kərbəlayı Məhəlləyə nəsib eləsin. Müşərrəf olasınız. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən canlı yayımdadır. Buyurun, salam verin ağabı Abdullah Hüseyin Aleyhisselamə. Salam olsun sizə ağam, salam olsun İmam Hüseynə, salam olsun ağam Hüseynə, salam olsun Babılabay Dəbər Fəzə, salam olsun xanım Zeynəbə, salam olsun Kərbəla şəhidlərinə, Kərbəla əsrlərinə. Salam olsun İmam Hüseynə, Yari Ənsərlərinə. Salam olsun Məhəmməd Peyğəmbərə, Əhl-i Beytinə. Allah ziyarətçi qəbul eləsin. Salamun aleykum, səsiz Kərbəlayı Məhəllədən canlı yayımdadır. Buyurun, salam verin ağabı Abdullah Hüseyin Aleyhisselamə və Həzrət Əbul Fəz Aleyhisselamə. Salam olsun,
Selamun aleyküm. Ve aleyküm selam. Selamun aleyküm ya Ebu Abdullah. Esselamu aleyküm ya İbni Resulullah. Esselamu aleyküm ya Ebel Fazlı Abbas. Esselamu aleyküm ya Emir el Mümineliyen Veliyullah. Esselamu aleyküm ya Peygamber. Esselamu aleyküm ya Hanım Zeynep. Esselamu aleyküm ya Hanım Fatime Zehra. Ağam, benim müşkilim var kurban sana. Benim müşkilim var, benim müşkilime orada dua eyle, benim şikayetim var, onlara dua eyle ya ağam. Balzımın evladı olmuyor, ona evladı ata eyle, ata olmasın, Allah'tan dua eyle, Allah'tan dua eyle, istiğfar eyle. Senden kayışımız odur. Buyur hanım. Ağam, balzımı yakışır orada dua eyle kurban sana. Onlara övlad atar. Allah senden razı olsun. Allah Kerbela'nı bize de kismet eylesin inşallah. Amin. Ziyaret edeyim. Erkan Hazreti Zehra selamünaleyhi aleyha. Allah ziyaretsi kabul eylesin. Allah dualarınızı müstecab eylesin. Selamun aleyküm. Sessiz Kerbela-i Mahalladan canlı yayındadır. Buyurun selam verin Ağa Abu Abdillah Hüseyin Aleyhisselam'a ve Hazreti Ebul Fez Aleyhisselam'a. Selamun aleyküm. Sessiz Kerbela-i Mahalladan pekş olur. Buyurun selam verin Ağa Abu Abdillah Hüseyin Aleyhisselam'a. Selam arz edeceğim sizin hizmetinize kokolur. Ve aleyküm selam. Buyurun selam verin Ağa Abu Abdillah Hüseyin Aleyhisselam'a. Ve alel ervah illeti hellet befenayek. Aleyküm minni cemiyen selamullah. Ebeden ma bagitu ve bagiye leylu ve nehar. Ve la cealehu Allah il ahire lehde minni li ziyaretikam. Esselamu alel Hüseyin ve ala Ali ibn Hüseyin ve ala ulad Hüseyin ve ala ashab Hüseyin. السلام علیکم یا ابل فضل عباس یا قمر بنی هاشم السلام علیکم یا امیرالمومنین السلام علیکم یا فاطمه الزهرا سیدت النساء العالمین السلام علیکم یا صاحب الزمان یا آقا سید الشهدا بو حضرت صاحب الزمان تفسر ظهور الی واقعا موانع زیادی هم موانع دینی موانع زندگی موانع زیارت تمام موانع رو شیعه جلو اون آلو کرد به هر حال سیز کاکالار که برده کربلا دایوز یا خونوز با آقایون رو بیز هر نه الاتروک شاد کنید فقط سفسیمیز شاد یک فقط سیزیست که بیلیز بیزن تسکیزی یکتر یتشتیره ممنونم علیز آروم هستم انشالله که سالیان سال بیلیز برده چون سیز برده باروز بیزلره خدمت دیریز واقعا الله شده عوض برسین سیز عمر برسین سال اون الله زیارت سی قبول لسین الله دعا لرزی مستجاب لسن سلام علیکم سسیز کربلای محلادن جانلی یایم دادی بیرون سلام ورن آقا با عبدالله حسین علیه السلام سلام السلام علیکم یا ابا عبدالله السلام علیکم یا ابن رسول الله السلام علیکم یا ابا الفضل عباس السلام علیکم یا کربلا شهیدلری یا مشهد شهیدلری سلام olsun buradan ağam Hüseyinə xanım Zeynəbə xanım Zəhraya ağa mənim xəstəm var xəstəmə dua edin atamla qaynatam xəstədir iltimas dua istəyirəm hamımızdan onlara dua edin bacıma da verirəm Alo, ağa her vaxtınız xeyir olsun. Esselamu aleyke ya Abdillah ve lervah illeti hellet bi finaik. Aleyke minni selamullahu ebeden ma begitu ve begiyu leylu ve nahar. Ve la celahullahu ahire lehdi minni li ziyaretkum. Esselamu ala Hüseyin ve la Ali ibn Hüseyin ve la evladul Hüseyin ve la ashabul Hüseyin. Esselamu aleyke ya Qamer ibn-i Haşim Ebu Fazilat var. Selam olsun Kerbala aşıklarına. Selam olsun susuz başlara. Selam olsun izlede giden başlara. Salam olsun Bəqidə yatan müqəddəs ruhlara, salam olsun Kərbəla şəhidlərinə, salam olsun Azərbaycan şəhidlərinə, başda İmam Hüseyin şəhidləri olmaqla. Ağa qurban olun, bizi də yad edin, bizi də dua edin, iltiması dua edirəm. Atam xəstədir, onlara da şəfa istəyirəm, ağalarımdan ona da şəfa istəyirəm. Bütün xəstələrə Allah şəfa versin, atam da onun içində. Amin, sağ olun, amin, ağa, Allah var eləsin. Allah ziyarətçi qəbul eləsin, Allah dualarınızı müstəcab eləsin və tamam xəstələrə
şifayı acil inayet eylesin. Selamun aleyküm. Sessiz Kerbela-i Mellâ'dan canlı yayındadır. Birun selam verin Ağabey Abdillah Hüseyin aleyhisselam'a. Akşamınız xeyir ağa. Sağ olasın. Hər vaxtınız xeyir olsun. Salam olsun ağam Hüseyinə, salam olsun Həzrət Abbasovama. Salam olsun ağamın kəsilən qollarına, salam olsun bizə deyən gözlərinə. Salam olsun Əli Əkbər ağaya, salam olsun Əli Əsgər ağaya. Salam olsun Körpə Rüqayiyyə. Salam olsun. Körpə Rüqayiyyə, salam olsun Körpə Əli Əsgərə. Salam Ali Hüseyin və Ali İbn Hüseyin və İlad Hüseyin və Əsab-ı Hüseyin və Zəvar Hüseyin. Salam olsun Hüseyi Kazım Ağaya, salam olsun İmam Əli Əsəlama, salam olsun Fətun Fatmeyi Zəhra Anama, salam olsun Xəbdəyi Kübrəyə. Salam olsun Kərbada şəhid olan körpə balalara, salam olsun. Kərbalada qardaş var deyən Zeynəb Kübrüya. Başsağlığı verirəm bacıma, Seyid anama. Həzrət Əleyhissalamın şəhadəti keçdi. Salam olsun bütünə. İmam Zaman ağaya salam olsun. Allah ağamın zuhrunu təcil eləsin. Allahım əcəli vəli kərfərəc. Allahım əcəli vəli kərfərəc. Ağam bir kəlmə. Ulaşım da söz demək istəyir. Bəli, buyurun. Salam olsun ağam Əliyə. Salam olsun ağamın İmam Əlin balalarına. Nəsillər. Allah sizdən razı olsun ağa. Sağ olasın. Allah. Rəhmətə gedənlərimizin adından elərdim. Allah qəbul eləsin. Allah gün o gün olsun bir daha. Bir daha getmişik. Bir daha qismət olsun. İnşallah bir də Kərbəlaya gələk. İnşallah. Bir də yoruları görək inşallah. Allah bütün xəstələrimiz var, onlara şəfa versin. Allah müharibənin bizim üstümüzdən əski uzaq eləsin. Allah köməyiniz olsun. Allah sizdən də razı olsun bu Ramazan ayında. Bütün oruç namazlarını tutanların hamısını oruç namazdan qəbul eləsin. Sağ olasınız. Allah ziyarətçi qəbul eləsin. Allah dualarınızı müstəcab eləsin və oruç namazlarınızı qəbul eləsin. Selamun aleyküm. Sessiz Kerbela-i Mellâ'dan canlı yayımdadır. Buyurun selam verin Ağabey Abdillah Hüseyin aleyhisselam'a ve Hazreti Ebu'l-Fez aleyhisselam'a. Esselamu aleyküm ya Ebu Abdillah. Esselamu aleyküm ya Fatmetü Zehra. Esselamu aleyküm ya Hüseyin Şühedai Kerbela. Ağa bizim mərizimiz var. İnşallah ona dua eləyərsiniz. Allahın izliyinə bütün hamı insanlar, bütün bura baxanlar inşallah amin deyərlər. Biz də sevinərik. İnşallah. Allah tamamı xəstələrə, tamam mərizlərə şifayı acil inayət eləsin. Məxsusən bu əziz qardaşımız ki, iltimas dua elədi. Bunun da xəstəsinə, mərizinə Allah tezlik can şifayı acil inayət eləsin. Onlar ki səsimizi eşidirlər dünyanın hər nöqtəsində. Amin desinlər ta tamam xəstələr şifa alsınlar və sağlığınla və salamətçiliklə xanvadələrin yanında yaşasınlar inşallah. Selamun aleyküm. Səsiz Kərbəlayı Məllədən pəxş olur. Buyurun salam verin Ağabey Abdillah Hüseyin aleyhisselama. Esselamu aleyke Fatimete Zehra anasını selam olsun. Esselamu aleyke ya Abdullah ve nervahilleti hilleti fenayları kümini selam Allah ya Fatima ve gitu ve gelin ve nahar. Ve cellahu ahirte minni ziyaretikum esselamu aleyke Hüseyin ve Ali ibn Hüseyin ve Vlad-ı Hüseyin ve Esma-ı Hüseyin. Selam olsun sen ağam ya Hüseyin. Esselamu aleyke ya Bebeb Havaiz Tebir ve Selislamu Hacan sana selam olsun. Esselamu aleyke Han Zeynep aleyhisselam. Esselamu aleyküm, Əli Kibər, Əli Əsqər, Əssalam. Sağ olun. Allah ziyarətçi qəbul eləsin. Selamun aleyküm, səsiz Kərbəlayı Mahalladan canlı yayımdadır. Buyurun, selam verin Ağabey Abdillah Hüseyin aleyhisselama və Həzrət Əbu'l-Fəz aleyhisselama. Selamun aleyküm. Və aleyküm, Allah oruç namazlarınızı qəbul.
Esselamu aleyke ya Resulü'l-Huda, Esselamu aleyke ya Emir el-Muminin, Esselamu aleyke ya Fatim-i Meysa, Esselamu aleyke ya Hasan-i-Mustafa, Esselamu aleyke ya Nebi-Kubra, Esselamu aleyke ya Hadice-i-Kubra, Esselamu aleyke ya Zemüş-Şehada ve Selam aleyke ya Ebu Abdillah ve lelervahi illeti hellet bi fenaik. Aleyke minni selamullah ebeden ma begitu begiyel leyli ve nahar. Ve celahullah ahire lehedi minni ziyaretikum. Esselam alel Hüseyin Hüseyin ve evladil Hüseyin ve ashabil Hüseyin. Esselam aleyke ya Kamer ben Haşim. Esselam aleyke bel Havad. Esselam aleyke ehli beyt. Esselam aleykum ve rahmetullahi ve barakatuhu. Hudavende alem imam Hüseyin ağanın hürmetine oruç namazlarımızı kabul ile inşallah. Hudavende alem imam Hüseyin ağanın hürmetine İmam Hüseyin ağanın intikamını alan şəxsi tezliyle zuhur eləsin. Xudayı o şəxsin gəlməyinlə gözlərimizi münəvvər elə inşallah. Xudayı o şəxsin gəlməyinlə bütün dünyanı abad elə inşallah. Çox sağ olun, Allah sizdən razı olsun. Allah, Allah Şirazi ağamızın da ömrünü uzun eləsin. Bu gözəl verişlər təşkil etdiyi üçün Allah onun ömrünü bərəkətli eləsin. Allah bütün müstəhidlərimizin ömrünü bərəkətli eləsin inşallah. Çox sağ olun, Allah razı olsun. Allah ziyarətçi qəbul eləsin və dualarınızı müstəcab eləsin. Selamun aleyküm. Səsiz Kərbəlay mahalladan pəxş olub. Buyurun, salam verin ağa Əbu Abdillah Hüseyn əleyhissalama. Selamun aleyke ya İmam Hüseyin. Selamun aleyke ya Ebu Hüseyin Abbas. Selamun aleyke ya Kərbəla şəhidlərim. 2-3 günüm var onu Hazreti İmam Hüseyin'le Ebu Hüseyin Abbas'dan istəyirəm. Alo. Bəli, buyurun, sessiz canlı yayındadır. Bəli, buyurun. 2-3 günüm var, istəyərdim onu Ebu Hüseyin Abbas'dan İmam Hüseyin'le istəyirəm. Allah hamımıza can sağlığı versin. İnşallah bəhəqə Hazreti Ebu Hüseyin Abbas'dan Bakıdan başlayalım. Bəli. Gəlmə Kərbəla şəhidinə salam göndərirəm. Bəli. Allah ürək dədlərcə dərman eləsin və ürək hacıdlərcə rəva eləsin bə haqqı Həzrət Əbülfəzl İslam. Qəmr ilə şirədi, babul həvaizdi, nəmələ hacıd şəriz var, ağa qəmr ilə şirədən istiyon. Allah bə vasitə Həzrət Əbülfəzl İslam ki o vəfadarın elədi İmam-ı Zamanlə, İmam Hüseyin Əl-İslamə. Allah bə xatir qəmr ilə şirə Həzrət Əbülfəzl İslam tamam ürək dədlərimizə dərman elər. Hər kimin nə hacət var, nə niyyət var, zəng eləsin Fotros proqramında canlı yayımda Seyyid-i Şəhəda Əl-İslamə və Həzrət Əbülfəzl İslamə desin. Selamun aleyküm. Səsiz Kərbəlay mahalladan pəxş olur. Canlı surətdə buyurun. Salam verin ağa Əbu Abdillah Hüseyn əleyhissalamə. Salamu aleyküm ya xanım Zeynab. Əssalamu aleyküm Fatimə Zəhra. Əssalamu aleyküm ya Əbu Abdillah. Əssalamu aleyküm 124 min peyğəmbər. Əssalamu aleyküm 12 imam. Əssalamu aleyküm 14 məsum. Əssalamu aleyküm 5 kimsənələr. Əssalamu aleyküm 73 vadan, əssalamu aleyküm xanım Xədicə. Bütün imamlara, peyğəmbərlərə salam verirəm. Atamın, anamın adından ağam salam verirəm. Allah atamın, anamın günahlarını bağışlasın. Xəstəmiz var. Onların şəfa oradan istəyin bizi için. Allah sizdən razı olsun ki, bu şəraiti bizə yaradmışsınız. Allah sizdən razı olsun. Çox sağ olun. Allah ziyarətçi qəbul eləsin. Allah ölənlərcə rəhmət eləsin. Salamun aleyküm. Səsiz Kərbəlay mahalladan canlı surətdə pəxş olub. Buyurun, salam verin ağa Əbu Abdillah Hüseyn əleyhissalamə və Həzrət Əbülfəzl İslamə. Assalamu aleyküm və rəhmətullahi və bərəkatuhu. Alo. Bəli, buyurun, salam verin ağa Əbu Abdillah Hüseyn əleyhissalamə. Assalamu aleyküm və rəhmətullahi və bərəkatuhu. Ələl-Əsəlamın şəhadəsi günü münasib bütün müsəlmanlara,
məxsusən Əli vilayətində olanlara, Əli şiyələrinə başsağlığı verin. Məxsusən 14 manına başsağlığı verin. Əs-salamu ələl Hüseyin və ələ Ali ibnəl Hüseyin və ələ övladıl Hüseyin və ələ əshabıl Hüseyin və ələ ansarıl Hüseyin və ələ zullar Hüseyin. Əs-salamu aleykum və rəhmətullahi və rəkatu. Əs-salamu aleykə ya əbə əbdillah. Əs-salamu aleykə ya əbə əbdillah. Əs-salamu aleykə ya əbə əbdillah ya Hüseyin. Əs-salamu aleykə ya əbəl fədil əhbaz. Qəməri bəni Haşmi. Qabil həvalik. Assalamu alaykum ya Kerbela Yusara. Assalamu alaykum ya 72 şuhada. Allahumma accil veliyyukal feraz. Allahumma accil veliyyukal feraz. Allahumma accil veliyyukal feraz. Allah siz razı olsun ki bu proqramı təşkil eləmişsiniz. Allah Şirazi ağanın da canına sağlıq versin. Sizin hamınızın adını Fatimə-i Zəhra Salamın və Əleyhissalamın kitabında yazsın inşallah Allah. İnşallah, inşallah. Amin ya Rəbbəl Aləmin. Allah sizlərdən razı olsun. Tam kimin ki bu şiyələrin, dünya şiyələrinin gözü yoldadır, intizardadır. Zamanın imamının intizarındayır. Gözləyirik inşallah. Tezliklə Allah onun zühurunu tezləşdirir. İnşallah. Canlarına salamatçılığı versin. Rabbi, Allah sizdən razı olsun. Allah ziyarətçi qəbul eləsin. Allah ziyarətçi qəbul eləsin. Allah dualarınızı müstəcab eləsin. Salamun aleykum. Səsiz Kərbəlayı Məhəllədən canlı yayımdadır. Buyurun salam verin ağa Əbu Abdillah Hüseyn aleyhissalama. Əs-salamu aleyke ya Əbi Abdullah. Əs-salamu aleyke ya İbn Rəsulullah. Əs-salamu aleyke Əl-Əl Hüseyn. Əs-salamu aleyke Əli İbnəl Hüseyn. Assalamu alayka evladul Hüseyin, assalamu alayka ashabul Hüseyin. Assalamu alayka ya Qamar ibn Hashim, assalamu alayka ya Abul Fazl Abbas. Assalamu alayka ya Amir al-Mu'minin, assalamu alayki Fatima Zahra Sayyidatul Nisa al-Alamin. Assalamu alayka ya Hanım Zeynep. Hanım Zeynep, seni an veririm o anın Zahra Salamullah aleyhanın xatirine, kardeşin Abul Fazl Abbas aleyhissalama xatir. İmam Hüseyin aleyhisselam'a xatir sana al veririm. Bizi yaradan Allah'tan iste. Bizim hacetlerimizi versin. İzrail etsin. Sana al veririm 14 Masum aleyhisselam. Selamun aleyküm ağa. Ve aleyküm selam. Selam olsun İmam Hüseyin ağama. Allah'ın selamı olsun. Kərbəla şəhidlərinə selam olsun. Əli Əkbər ağama selam olsun. Əli Əsgər ağama selam olsun. Qolsuz ağam Əbəl Fəzəl, ya Hüseyin ağam, səni an verirəm quzağımda yatan şəhid balaların xatirinə. İstə bizi yaradanımızdan, bizim hacətlərimizi versin. Bütün mərizlərə şəfa versin. Ev olmayanlara ev qismət elə. Allahım, səni an verirəm orada yatan əhli bütün xatirinə. Ev olmayanlara ev qismət elə, evladı olmayana evlad qismət elə Allah. Məriz olanlara, mərizlərə, bütün mərizlərə şəfa ver Allah. Bütün hər kəsin oruz tutarın, namazların qəbul elə, hamımızdan bir yerdə. Allah sənə an verirəm, yenə də izzət-i zəlal. Əziz izləyənçiləmiz, proqramımız başa çatdı. Əs-salamu aleykum və rəhmətullahi və bərəkatuhu.